Şeytan 6000 il mələklərə fəzilət haqqında moizə elirdi. Şeytan 6000 il səcdə elirdi. 6000 il mələklərə Allah bizdən uzaq eləsin, bizim kimi oturub moizə elirdi. Allah bizdən uzaq eləsin. Bir fəzilətli bir varlıq sayılırdı. Şeytan abiddir, buynuzlu, quyruqlu varlıq deyil. Şeytanın obrazı abid obrazıdır. Bunu yaddan çıxartmayın. Mən film rejissoru olsam şeytanı abid kimi göstərərəm. Biz elə bilirik şeytanın elə görüntüsü üzündədir də. Məsələn, buynuzlu belə qorxulu bir varlıqdır. Baxan kimsə, "A, bu şeytandır, Allah buna lənət eləsin." Yox. O görürsən, sən nə qəşəng maşallah şeytandır bu. Baxırsan, görürsən, çox yaxşı şeytandır. Çox baxırsan, çox da belə ibadətlə məşhur olan, belə deyək, dindarlıqla məşhur olan bir varlıq idi. Bu neçə ildir səcdə eləyir, mələklərə ağıl qoyur. Allah dedi ki, gəlin görək ki, bu şeytanın səcdəsi, fəzilət haqqında danışdıqlarının həqiqəti var yoxsa yoxdur? Nə qədər səmimidir? Heç nə, sadə bir mexanizmi işə saldı. Həmişəki bir metodudur Allahın, həmişəki priyomudur. İlk gündən belə elədi. Dedi ki, yaxşı bu qədər ki danışırdın, səndən üstün bir varlıq yaratmışam. Adəm, bu fəzilətləri vermişəm ona. Səndən də bir tələbim var, buna səcdə elə. Neçə ilin abidi, vaizi, minbərdən danışanı filan filan dedi, yox, öldür bu səcdəni eləməyəcəm. Və başladı alternativ nəzəriyyə qoydu Allahın nəzəriyyəsinin qarşısında ki, o sən bilmirsən Allah, mən oddan yaranmışam, o torpaqdan yaranıb. Bu düz gələn şey deyil, sən deyəsən nəsə səhv hökm verdin elə bil. Belədir də, həqiqət bunu demək istəyirdi yəni. O ki deyir, yox, mən oddanam, o torpaqdan. Yəni sənin əmrin səhvdir, hökmün səhvdir. Və imtina elədi. Görürsüz birinci imtahan, birinci günah hansı mövzudadır? Yer üzünə gəlir insan, yenə də birinci qan bu mövzuda tökülür. Yenə də bir fəzilətli iki dənə abid insan, iki dənə qurban kəsən adam gəlir, ikisi də qurban gətirir, ikisi də namaz qılan, dindar, mömin, birinin qurbanı qəbuldur, birinin yox. Bu görür ki, o bundan üstündür. Ona hörmət eləməyə əvəzinə gedir onu öldürür. İki dəfə qan burada tökülür. Bu nədən xəbər verir? Bu nədən xəbər verir? Bundan xəbər verir ki, bəşəriyyətin əsas düyünü bu mövzudadır. Bu işi həll eləsə insanlıq ağ günə çıxacaq. Bunu Allah xəbər verir. Bu məsələni özünün fəzilətli adamlara münasibətini düzgün eləsə, bu düyünü aça bilsə, vəssalam. Hər işi qaydasına düşəcək. 1400 il vaxt hələ peyğəmbərdən bu yana Allah bu fürsəti verib bəşəriyyətə, imamı da qeybə aparıb ki, siz bundan düzgün münasibət qura bilmirsiniz. O getsin, gizlənsin qeyb pərdəsi arxasında, siz gedin başınızı daşdan daşa vurun, axır başa düşsəz ki, düyün nöqtəsi buradır. Qayıtsaz bu münasibəti düzəltsəz, ağ günə çıxacaqsınız, mən onu verəcəm sizə. Bu budur. Bütün söhbətlərin ana mövzusu budur. Əsas mövzusu.